Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə avtomobilsiz bazar günü devizə altında bugün keçirilən biyolo görüşü bu başa çatdı. Biz ümid edirik ki, bundan sonra da bazar gününü avtomobilsiz keçirərək bu velosipedlərdən istifadə edəcəklər. Məqsəd də budur ki, avtomobilsiz bazar günü atmosferə atılan tullantıların zərərli qazları minimuma edirək, yəni ki, atmosferə atılmaq haqqısı.